Bismillahirrahmanirrahim, mehriban ve bağışlayan Allah'ın adıyla. Bugün müqəddəs Qurban Bayramı günüdür və bu müqəddəs bayram münasibətiyle bütün dünya müsəlmanlarını təbrik edirəm. Ölkəmizə Allah'dan sülh, əmnamanlıq diləyirəm. Allah Məkkədə olan hacıların ziyarətini qəbul eləsin, kətikləri qurbanı qəbul eləsin. Bugün Marnoğlu'nun Mərkəzi Məhcidi İmam Əli Məhcidində bayram namazı qılındı və müminlər iştirak elədilər. Allah hər kəsdən qəbul eləsin. Qurban bayramının iki dənə əsas fəlsəfəsi var. Birinci fəlsəfəsi bundan ibarətdir ki, insan lazım gələndə Allah inancının müqabilində, tohidin inancının müqabilində hətta gələk öz evladından, canından, ailəsindən bilə keçməyi bacara. Bunu İbrahim əleyhissalam bizə öyrətdi. Və ikinci də bu bayramın əsas fəlsəfələrindən biri də budur ki, müsəlmanlar vəhdət qurmalıdırlar və məzhəblər bir-birindən etiqadına, inancına hörmətlə yanaşmalıdırlar. Necə ki, böyük İslam alimi Ayətullah Seyyid Əli Xamiləy Həzrətləri də bunu xüsusi vurğuladı ki, həccin əsas fəlsəfələrindən biri müsəlmanların birliyi və vəhdətidir. Ki, vəhdət və birlik lazımdır. Digər bir fəlsəfəsi və yönü qurbanın budur ki, bu günlərdə insanlar əllərində olanları paylaşırlar. Şükür Allaha, Gürcüstanın hər bir nöqtəsində müəyyən təşkilatlar, səfirliklər və xeyir sevən insanların tərəfindən qurbanlar kəsildi və bütün ailələrə paylandı. Mən əminliklə deyə bilərəm ki, yəni hər bir ailədə o Allahın verdiyi nemətdən var. Bu da yenə xeyirxah insanların sayəsindədir. Bir daha Allahdan bütün qurbanların qəbul olunmağını və bütün müsəlmanların birliyini, ölkəmizin əmnamanlığını və dünyaya sülh arzulayıram.